İki hissədən ibarət 5 saatlıq 4 tərəfli görüş. Nəticədə Azərbaycan və Ermənistan bir-birlərinin ərazi bütövlüyünü və suverenliyini tanıdıqlarına dair bəyanatla çıxış etdilər. Bu xüsusda BMT nizamnaməsi əsas sənəd kimi götürüldü. Bu isə o deməkdir ki, Qarabağın Azərbaycanın ayrılmaz hissəsi olduğu bir daha təsdiq edildi. BMT nizamnaməsinin müddəaları dövlətlərin qarşılıqlı şəkildə bir-birinin ərazilərinin tanınmasını zəruri edir. Bu həm də konkret şəkildə, yəni sərhədlərin tanınması anlamına gəlir. Azərbaycan BMT-yə hansı sərhədlər çərçivəsində daxil olmuşdursa, eyni zamanda Ermənistan hansı sərhədlər çərçivəsində daxil olmuşdursa, dövlətlər bir-birlərinin həmin sərhədlər çərçivəsində suveren hüquqlarını tanınmasına təminat verirlər. Təbii ki, bu konkret protokol nəticəsində ortaya çıxan bir yanaşma deyil. Proses yəqin ki, sülh müqaviləsinə qədər uzanacaq və burada daha detallı şəkildə qarşı tərəflərin mövqeləri ifadə olunacaq. Bundan əlavə bəyanata görə Avropa İttifaqı və Fransa birgə sərhəd monitoring missiyası yaradacaq. Maraqlı məqam isə ondan ibarətdir ki, bu missiyanın əvvəlcə hər iki ölkə ərazisində fəaliyyət göstərəcəyi nəzərdə tutulub. Lakin rəsmi Bakının qəti mövqeyindən sonra missiyanın yalnız Ermənistan ərazisində işləyəcəyinə dair razılıq əldə olunub. Ekspertlər hesab edir ki, İrəvanın bu sərhəd missiyasına razılıq verməyi həm də Rusiyaya qarşı yeni və ciddi addımdır. Mülki missiyanın göndərilməsi məsələsi də çox vacibdir. Amma buna Rusiyanın reaksiyası necə olacaqdır? Yəni, bu Ermənistan ərazisində Ermənistan sərhədləri Rusiya tərəfindən qorunur. Bura kənardan insanların gəlməsi Rusiyanın bağlı olan məsələlərə necə təsir edəcəkdir? Bu, özü yaxın günlərdə Ermənistanın daxilində özünü göstərən bir məsələ olacaq. Beləliklə, Avropa Siyasi Birliyinin sammitində də Azərbaycanın dövlət maraqları layiqincə qorundu. Qonşu ölkə isə sərhəd missiyasına razılıq verməklə suveren dövlət olmadığını bir daha nümayiş etdirdi. Süleyman Həmidov, Anar Ağazadə, İlqar Abdullayev, İTV Xəbər.